Salam əziz şagirdlər. Bugünkü mövzumuz 7-ci sinifdə modal sözlərdə durğu işarələrinin işlədilməsi qaydasıdır. Modal sözlər və onlarda durğu işarələrinin işlədilməsi. Ən əsas öyrənməli olduğumuz məqam budur. Modal sözlər nədir? Bunu əvvəlki dərslərdə məlumatlısınız. Durğu işarələrinin modal sözlərdə işlədilməsinin əhəmiyyəti nədən ibarətdir? Və bunu işlətməyə biz məcburuq mu? Modal sözlər əvvəlki qaydalardan öyrəndiyiniz kimi danışanın fikrinə münasibətini bildirən sözlərin cəmləşdiyi köməkçi nitq hissəsidir. Və burada müxtəlif məna növləri var. Modal sözlərin bildirdiyi münasibətə söykənərək aparılan təsnifat əsasında bu məna növləri yaranır. Fikrin mənbəyini bildirən modal sözlər, güman şübhə bildirənlər, müqayisə bənzətmə bildirənlər, təsdiq bildirən modal sözlər, bütün bunlarla bağlı əvvəlki qaydalarınız, əvvəlki dərslərdə məlumat almışsınız. Bugünkü əsas izahımız modal sözlərdə durğu işarələrinin işlədilməsi üzərindədir. Modal sözlər cümlədə qrammatik bağlılıq baxımından, sintaktik əlaqə baxımından heç bir sözlə əlaqələnmir. Buna görə modal sözlər mütləq intonasiya ilə digər sözlərdən ayrılmalıdır. Bu intonasiyanı isə vergül işarəsindən istifadə etməklə yazılı nitqdə göstəririk. Modal sözlər cümlənin hər üç yerində işlənə bilər. Görünür, görünür, bu il, yaz, tez gəlir cümləsində görünür sözü modal sözdür. Və cümlənin əvvəlində gəlibdir. Bir şey də diqqətinizə çatdırım ki, bu sözü işlənmə məqamından asılı olaraq fiil kimi də götürdüyümüz məqam olur. Yəni, həm köməkçi nitq hissəsi, həm də əsas nitq hissəsi kimi işlənən sözlər sırasındadır görünür sözü. Cümlənin ümumi məzmunundan, orada işlədilən vergüldən asılı olaraq feil və yaxud da ki, modal söz olduğunu dəqiqləşdirməliyik. Məsələn, desək ki, çəkilənmiş ağaclar uzaqdan görünür. Təbii ki, bu cümlədə modal sözdən heç bir söhbət gedə bilməz. Burada görünür sözü konkret fikri ifadə edir, feildir. Və birinci cümləmizdə haqqında danışdığımız, izahın verməyə çalışdığımız vergülün işlədilməsinin bu ikinci cümlədəki görünür sözünə heç bir aidiyyəti ola bilməz. Modal sözlər cümlənin ortasında işləndikdə bəs vergül işarəsindən necə istifadə olunacaq? Bu il eyni bir nümunənin üzərində yer dəyişmə aparmaqla fikrimizi daha yadda qalın olmasına çalışaq. Bu il yaz görünür, tez gəlir. Burada görünür sözü münasibət bildirən söz olaraq, modal söz olaraq cümlənin ortasında gəldi və hər iki tərəfində vergül işarəsi işlədildi. Cümlənin sonuna doğru modal sözün yerini dəyişə bilərik. Bu il yaz tez gəlir görünür. Belə olduqda
Cümlənin sonunda, cümlənin məqsəd və intonasiyaya görə olan növünə əsasən durğu işarəsindən istifadə olunur. Yazdığımız cümlə, nəqli cümlə olduğu üçün sonda nöqtə işarəsi qoyulur. Əvvəlində isə, görünür sözün əvvəlində isə virgül işarəsindən istifadə olunacaq. Çox bəsit bir şəkildə yadda saxlamalı olduğumuz dil qaydası modal sözlərdə durğu işarələrinin işlədilməsi ilə bağlı bundan ibarətdir ki, modal sözlər cümlənin hansı yerində işlədilməsindən asılı olmayaraq, əvvəlində, ortasında və axırında işlədilməsindən asılı olmayaraq, cümlədəki digər sözlərlə durğu işarəsi vasitəsilə ayrılır. Cümlənin əvvəlində gəldikdə, modal sözdən sonra virgül işarəsi, cümlənin ortasında gəldikdə hər iki tərəfində virgül işarəsi, sonunda gəldikdə isə əvvəlində virgül işarəsi qoyulur. Mən nəyə görə? Modal söz durğu işarələri ilə digər cümlədəki digər sözlərdən ayrılır ifadəsini işlətdim. Nümunədin çoxunda isə virgül göstəririk. Tək virgüllə modal söz fərqləndirilmir. Düzdür, qaydalarda, sizin üçün əl çatan olan vəsaitlərdə virgüldən söhbət gedir. Amma diqqət etsək, görürük ki, əgər modal söz cümlənin ortasında gələndə hər iki tərəfində virgüllə ayrılıbsa, cümlənin sonunda gələndə əvvəlində virgüldür, axırında nöqtə işarəsidir. Əvvəlində gəldikdə isə modal sözdən sonra virgül işarəsidir. Əgər bu cümlədən əvvəl digər bir cümlə işlədilmiş olsa, o cümlənin sonunda gələn durğu işarəsi, nöqtə, nida və yaxud da ki, sual işarəsi bu görünür modal sözünün əvvəlində işlənmiş modal söz kimi, durğu işarəsi kimi işlədilmiş olur və modal sözlər işlədilmə yerindən asılıb olmayaraq durğu işarələri ilə digər sözlərdə cümlə içərisindəki, mətin içərisindəki digər sözlərdən fərqləndirilmiş olur. Buna səbəb modal sözün münasibət bildirməsi və bu münasibətin intonasiyada əks olunmasından irəli gəlir. Eləcə də modal sözlər cümlədə digər sözlərlə hər hansı bir qrammatik bağlılığa girə bilmədiyindən cümlə üzvü ola bilmirlər və bu fərqlilikdə özünü durğu işarəsi ilə təcrid olunmaqda göstərir.